Əziz tamaşaçılar, bax belə işin qızğın yerinə gəldim. Kəndin ən maraqlı işi toyda, bax budur, qab-qacaq yumaq, peşləri yumaq. Ay qaynana, sən işlədirlər? Niyə? Niyə bilim, tənbəldir də. Tənbəl deyil, yox, qoçaqdır, qoçaq. Niyə, ora bir kül yoxdur, kül. Küllə qəşək yuyulur, təmizlənir axı o dibi. Biz o vaxtı küllə edərdik. Hə, gəldim yeməklərin üstünə. Nə var burada pişirmək? Ciyər də var. İşlərə gələsiz, səmişə. Sağ olun. Yorulmayasınız. Necəsiniz? Siyin bağışda da. Hə, yaxşıdır, yox. Nədir, nə iş görürsünüz burada? Yemək nədir? Yemək qozbaqdır, ciyərdir. Hə, o nədindir? Bunun adı nədir? Ciyər, ciyər. Ay, alıq, getdi. Ev getdi. Gələk tamıda bizə ciyər pişirdik. Allah, yıxılı evin dirəyi deyirlər, yıxılı evin. Dişili evin dirəyini sökün. Buna gedir bu. Ay uşaqlar, buna bax. Ev başımıza uçacaq. Nə iş görürsünüz? Ciyər pişirik. Qozbaş pişirik. Ciyər axşamı da alacağam Allah qursaq verədi. Bu da mənim qaynımın balasıdır. Özü də qazıdır. Allah bütün qazıların canını salamat eləsin. Şəhidlərimizə rəhmət eləsin. Siz də xoş gəlmişsiniz Nazirə xanım. Çox sağ olun. Həmişə gözəl çəkilişlərdə olasın. Çox sağ olun. Elimizi, obamızı həmişə Allah şadlıq qismət eləsin. Amin inşallah. Subaylarımızın hamısının toyuna, çəkilişlərinə gələsiniz. Allah hamının balasını xoşbəxt dəvər eləsin. Mənim qaynımın balası da qazıdır. Müharibə iştirakçısı, mənim öz oğlum da. Su təyinatlıdır, beş mədan sahibidir. Nə danışırsın? Hə, hərbiçidir, müharibə iştirakçısıdır. Bir dəqiqə xüsus təyinatlıdadır. Hə, xidmət eləyir vətənə. 3-4 qəlpə daşıyır hələ bədənində. Dər yolu ilə gedən uşaqların biri mənim evladımdır. Maşallah. Hə, hər analı haz kimi mən də fəxr edirəm evladımla. Allah hamısının canını salamat eləsin. Sizə xoş gəlmişsiniz, həmişə gözəl çəkilişlərə gələsiniz. Amin inşallah. Elimizə, obamıza həmişə xeyir qismət olasın. Amin inşallah. Bizə qohumuq, qaynımdır. Mənim qaynımın balasıdır. Yaxından iştirak edir, yeməyim pişirir. Mən bu ciyər qovurmasını tamatla ilk dəfə görürəm. Yox, tamatla olur. Bizdə sarköç də atırıq, tamat da atırıq. Hə, belə olur demək. Hə, bizdə kartofu da ayrı olur. Bəs adınız nədir ana? Almaz. Almaz xanım, ədviyyatlardan nə istifadə edirsiniz? Sarköç, istiot. Duz, soğan, başqa. Mən də sizə sürpriz eləmişəm. Verilişimizin sponsoru olan İlğımdan sizə bütün ədviyyatları gətirmişəm. O ədviyyatlar ki, öz məkanından xam mal kimi gəlir və burada üydülür, burada qablaşdırılır, 4 qat qalın. Bunu verirəm sizə həm qohum kimi, həm elə iqid oğlun anası kimi evinizdə ağız dadıyla yiyəsiniz. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Siz də sağ olun. Siz də sağ olun. Sponsorlara da, rəhbərliyə də. Çox sağ olun. Demək, son zamanlar tez-tez bu sözü eşidirəm. Deyirlər ki, rayonlara gedirsən, kalorili yeməklər yeyirsən, ona görə də kökəlirsən. Buradan ümumiyyətcə hamıya deyirəm ki, dünyada heç bir daddan, heç bir nemətdən özümü məhrum etmirəm, etməyəcəm də. Ürəyim yağlı istəyirsə yağlı yeyirəm, yağsız istəyirsə yağsız yeyirəm. Özüm öz kefimin ağasıyam. Axşam yatan səhər qalxmır. Mən niyə həyatda dada tam arzı qalmalıyam? Ona görə də hər şeyi yemək lazımdır, amma yatmamaq lazımdır. Hərəkətdə olmaq lazımdır. O səbəbdən də demək istəyirəm ki, əgər tapdınızsa bir yemək, onu yeyin. Tam arzı qalmayın. Gözünüz baxar qalmasın. Vaxt gəlir insan hər sərvətə sahib olur, yeməyə mədəsi olmur. Xəstələri də Allahdan şəfa diləyirəm. Bu tüstü var, gözümü kör elədi bayaqdan. O da xeyirdir. Demək, bu tüstünün gözdən çıxartdığı yaş, gözün kökündəki bütün xəstəlikləri, soyuq dəyməni çıxardır. Yəni, tüstünün belə faydası var bizə. İnşallah qapılarınızda toy olsun, tək mənim gözümü yaşardan ocaq tüstüsü olsun.
Amin. Niye kalın soruyorsunuz ki? Biraz çürüyü ya da koy, kazana pişmez. Belki bıçak yaş kesmir. Yok, geçer. Geçer kesir. Bu kalınlıkta kartof soyalılar Ay Hanım. Buna bak, Ay Cemahat buna bak. Bunun özünden bir kazan kartof çıkar. Görsetme. Bəs böyle kalın kartof soyalılar. İsraf da israf. Bir qədre qabıq çıxıb. Buna bak. Öldürəcəklər. Demek bu kartofun qabıqlarını da heyvanı götürüb atırsınız. Yox. Götürüb atırsınız belə bir boçqaya. Nə deyirlər o? Çəlləyə. Götürüb atırsınız çəlləyə. Sonra onun üstünə tökürsünüz biraz alaq otundan. Üstünə də ağzına kimi su doldurursunuz. O orada qıcqırır. Qəşək. Sonra onu qarışdırırsınız belə bir qəşək. Vedrə-vedrə götürüb ağaçların dibinə tökürsünüz. Onu indi işlə. Bir bar gətirir yem. Bir bar gətirir. Pomidor, xiyar, badımcan nə oldu dibinə su kimi suvarın. Yaxşı. Qoy ziyanınız məndən olsun. Yaxşı. Yaxşı. Amma biz bunu heyvana verirdik. Başa düşdüm ya. Amma yani elə soymusan ki bunun qabığını yusan belə insan da yiyəsidir ha. Yani çox ziyankarsan. Hə. Sənə 3 verirəm. Yaxşı elə. Sağ ol. 2 də sağ. Çox yaxşı insanlardı. Çox həqiqətən danışıb gülürəm amma çox yaxşı insanlardı. Haycan, kartofun qabığını. Hə. Soyduq. Atmırıq. Soyduqca yığırıq belə boçkaya. Üstünə belə su tökürük, bir də alaq otu. O bildiyimiz alaq otunu. Yoluruq, tökürük yora. Ondan sonra qəşək su doldu ağzına qədər. Sabah da kartof var, yenə at. Çürük alma var, yenə at. İçinə bir şeylər at ki, hansı ki bioloji orada reaksiya geçsin. Orada qıcqırsın. Qıcqırsın. Sonra onu qəşək bir qarışdırırsan, suyunu süzürsən. Bak, bütün o diriyə, ağaçlara verirsən. Sürətli böyüyürlər, canlanırlar, qəşək bar verirlər. Baxacam görürsən düz deyirsən. Eləyərsən də mənə doy edəcəksən, görərsən. İnşallah. Mən vallahi heç vaxt yalan danışmıram. Bilirəm, elə mən də hardansa görüb öyrənirəm, düz başıma. Alim deyil mi? Yox, yox. Eləyəcəm onu. Elə. Sən yadıma salacaq. Çox sağ ol canım benim. Çox sağ ol canım. Kızım, şirin. İnsanlar nə gözəldir burada, nə mehribandır.